Canlı efirdə jurnalist Ukraynalı deputata yumruq atıb. Lenta.kz xarici kütləvi informasiya vasitələrinin istinadən xəbər verir ki, buna səbəb Millət vəkilinin Rusiya prezidenti Vladimir Putinə dəstəkləməsi olub. Ukraynalı jurnalist Yuri Butusovun deputat Nestor'a yumruq atmasından sonra studiya sözün əsl mənasında rinqə çevrilib. Daha sonra jurnalist müxalif partiyanın üzvü olan Nestor yerə yıxıb və döyməyə başlayıb.